Ziyaddin Bey, bu bir neçə gün əvvəl xəbərlər dolaşmağa başladı. Yeni bir bürcün aşkar olunması, 13-cü bürc dedilər. Və bürclərimizin yeri dəyişdi. Məsələn, mən 50 ildir şir olaraq yaşayırdım. İndi dedilər ki, yox, avqustun 9-u artıq xərçəng bürcüdür. Təbii ki, mən bu məsələyə kifayət qədər skeptik yanaşan insanam. Amma gerçəkdən, təbii ki, mən bilirəm, siz astrologiya ilə birbaşa məşğul olmasanız da, hər halda sizin maraq dairənizdə olan bir elmdir. Bu zamana qədər nücum elminin var olduğundan bugünə qədər, indiki çağdaş dünyada astrologiya dediyimiz elmə qədər, heç zaman 13-cü bürc haqqında danışılmamışdı. Nə baş verdi bu ilan həyatımıza? Hardan süründü gəldi? Mən sizə belə bir söz deyim. Çox gözəl sualdır. Həm də birinci səfərdir bu sualı mən bu xəbəri sizdən eşidirəm. Ümumilikdə, bəli, Allah Quranda da deyir ki, Van Nücum, and olsun ulduzlara, bürçlərə. Nücum sözü, buruc sözü Quranda surə var, bürçlər surəsi. Amma Aycun xan, sizə bir söz deyim. Əgər siz həyat fəlsəfəsinin, dünyanın varoluşunun, kainatın varlığının 12 rəqəmi üzərində qurulduğuna nəzər salsaz, artıq görərsiniz ki, bu sizin əldə etdiyiniz xəbər yalan xəbərdir. Çünki görürsünüzmü, 12 ay var, 12 saat var, 12 bürc var. Əgər bürc 12, 13 bürc varsa, mütləq mənada 13 dənə ay olmalıdır. Çünki bilirsinizmü, onda gərək aylar xırdalansın, məsələ 30 günlük olmasın, olsun 15 günlük. O 13-cü bürcə gərək bir yer qoysunlar orada astrologlar. Bu mümkün deyil. Yəni 12 imam var, İsa'nın 12 həvarisi var. Hətta Quranda belə Allah Musa Peyğəmbərə buyurur ki, əsanı qayıya vur, cəmat su içsin. Və deyir, Musa əsasını qayıya vuran zaman oradan 12 çeşmə yarandı və hər kəs öz içəcəyi bulağı tanıdı. Yəni, hətta Quranda belə Allah 12 rəqəminə işarə verərək deyir ki, Musanın əsayla qayıya vurmasından 12 çeşmə çıxdı və hər kəs öz içəcəyi çeşməni tanıdı. Yəni, nədən 12, niyə 13 olmadı, niyə 14 olmadı? Mən elə gəlir ki, sadəcə olaraq bu, yenə deyirəm, beynəlxalq güclərin o təbii qanunvericiliyin əleyhinə getmək üçün, Allahın əleyhinə getmək üçün yaratdığı bir xəbərdir. Çünki mən dəfələrlə oxumuşam, baxıram, bəzən görürsən ki, haradasa ikinci günəş tapıblar, üçüncü ay tapıblar, dördüncü Yupiter tapıblar. Bu xəbərlər olur. 2-3 dənə günəşin olma ehtimalında NASA dəfələrlə xəbər kimi yayıb ki, hansısa qalaktikada günəş tapıblar və bizim qalaktikanın günəşindən daha böyükdür. Əslində bu xəbəri də NASA yayıb və deyir ki, bu bir 30 noyabr, 17 dekabr tarixində doğulanlara şamil olacaq. Yəni, onların hesablamalarına görə biz həmin o ilan bürcündəyik indi. Bilirsiniz necədir? O bürcü tapanlar gələk bizim kimi insanlar bizim qalaktikada yox, başqa bir qalaktikada dünyaya gəlsinlər ki, həmin o bürcü onlara aid eləmək olsun. Yəni, bizim 12 bürcümüz var, bunu Quranda deyir, bunu Xacə Nəsrəddin Tusi də deyir, bunu Ömər Xəyyamda deyibdir bir astrolog kimi, bunu Uluqbek də deyibdir. 12 bürc var, yəni bu gərək bütün onda şərq kitabxanası, bütün yazılan bu Əxlaq-ı Nasiri kitabı var da bu Xacə Nəsrəddin Tusinin. Gəli, bunu hamısı dəyişsin. Yəni, mümkün deyil. Yəni, bilirsinizmi, 12 rəqəmi haqq rəqəmdir. Saat 12-dir. Görürsünüz, bax, biz deyirik ki, bütün müsəlmanlar Həzrəti Mehdinin gəlişini gözləyir də. Yəni, bu nə deməkdir? Birinci imamdan sayırsan 2, 3, 4, 5, 6, 12-ci imamda artıq vaxt dayanır. Saat dilər. Görürsünüz, 1-dir. Gəlir 1, 2, 3, 4, 5, 6, 7, 12-dən o yana saat yoxdur, dayandı. Zaman bitdi. Yəni, bu fəlsəfəni qırmaq olmaz, bu fəlsəfənin əleyhinə fikir yürütməyin özü belə Allaha müharibə eləmək deməkdir. Mümkün deyil.